Salam əziz dostlar, qəribə hadisələr baş verməkdə davam edir. Deputat Cəvanşir Feyziyev, desadın düz söyləyirəm, burdan çıxartdığı pulları, oğurlayıb çıxartdığı pulları İngiltərədə həbs ediblər. Dünyaca məşhur, ədalətində görə məşhur İngilis məhkəməsi araşdırma aparıb bu pulların çikli olduğunu sübut edib və onun əlindən alıb. Bizim jurnalistlər, həmkarlarım ə, bu məlumatları Azərbaycanda yayıblar və həmin o deputat hayahsızcasına Görün nə qədər insanda bir belə e, həq hissə olmamalıdır ki, bu jurnalistləri, yəni bizim həmkarlarımızı təqdir edib və onlara satqın xarici ölkənin agenti adını verib. Qəribədir. Sən Azərbaycanın pullarını burdan aparıng İngiltərə, orada da əlindən alsınlar, satqın olma, amma bu məlumatı verən jurnalistlər saltqın çıxsınlar. Çox qəribə mövqeydə. Özünü vətənpərvər göstərmək istəyir ujonnalı. Yəni dövlətçilik, hə, bəlkə də dövlət başçısına sadiq göstərir, o pərdə altında belə hayasızlıq edir. Çox qəribə məqamdır və onda deyim ki, deputat Sən əəllərəm Sovet dövründə yaşayıdın. Baxtın gətirib ki, ki, belə demokrat liberal jurnalistlərin dövründə yaşayırsan. Sovet dövrü, Stalin dövründə yaşayıdın, məhkəmə edib həmən səni güllələyərdilər. Dövlət Sovet dövrü, qismən liberal dövrdə, Brejnev dövründə yaşayıdın. Biləydilər ki, sən buradan 30 milyon yox, heç 3 milyon da yox. 3000 dollar oğureb İngiltəriyə çıxartmışsan, səni satqın kimi o dəqiqə məhkəmə edib güllələyərdilər. O zəmində sənə bir Məsləhətim var. U jurnalistdən heç olmasa jurnalistlərdən heç olmasa üzr istə.